Salam əziz uşaqlar. Bugün sizin üçün virtual məktəbdən necə istifadə etmək lazımdır qaydalar üçün bir video hazırladım. Demək, ilk olaraq virtual məktəb sözünü Google'da yazıb axtarışa veririk və biz onu saytına axtarmağa çalışırıq. Belə bir səhifə açılır. Virtual məktəb orada sözün üzərinə vurub biz artıq sayta daxil olmuş olacağıq, yəni virtual məktəbin saytına daxil oluruq. Biz artıq virtual məktəbin saytındayıq. Əgər qeydiyyatdan keçməmişiksə, 2 rəqəmi ilə göstərilən qeydiyyatdan keç düyməsinə basırıq və biz orada bizdən tələb olunan anketi doldurub, qeydiyyatı tamamlayırıq. 2 gün sonra, təxminən 2 gün sonra bizə kod və parol gəlir. Bu kod və parol gəldikdən sonra daxil ol, bir nömrəsinə işarə onu daxil ol düyməsinə basıb, həmin e-mail adresini orada yazırıq, daha sonra parolumuzu yazıb, təsdiqlədikdən sonra qeydiyyat, yəni o səhifəyə daxil oluruq. Parolu yazarkən hər rəqəm hamısı bir yerdə yazılmalıdır. Artıq biz şagirdin, belə deyə, virtual məktəbiniz içərisində daxilindəyik. Bu mənim şagirdlərimdən birinin səhifəsidir. Valideynin öz təşəbbüsü ilə sırf bu videonu çəkmək üçün hazırlamış, yəni daxil olmuşam. Burada baxaq, nömrələrlə işarə elədiyim yerlər var. Bir nömrəsi bizə o dərsdə, virtual məktəbdə gələn bildirişlərdir, yəni yeniliklər hamısı orada qeyd olunur. İki nömrəsi həmin şagirdin öz sinifini göstərir. Fikir verin, onunla yanaşı orada digər başqa 7-ci siniflər də var. Yəni şagird istədiyi vaxt digər müəllimlərin də, yəni digər siniflərin də dərslərini izləyə bilər. Yəni həmin dərslərə qoşula bilər. 3 düyməsi ilə də orada ümumi səhifədə belə deyə, ən vacib, ən təcili xəbərlərini orada paylaşa bilər. Tutam ki, uşaqlara nəsə xəbər verməlidir, nəsə bir şey. Yəni orada indi öz sinifinin də ümumi səhifəsində orada öz sinifinə daxil olsa, oranın da ümumi səhifəsində öz sinif yoldaşlarının nəyisə bölüşə bilər təcili bir xəbəri. Baxaq, həmin o fikirlərimizi biz necə yaza bilərik ora? Bu xana hər yerdə var, yəni demək olar ki, hər bir fəndə, hər bir yerdə var. O xananın içərisində biz sözlərimizi yazıb, sağ tərəfdə olan o üç bucağa bənzər işarə ilə təsdiq, yəni enter belə deyə düyməsinin rolunu oynayır. Orada vurub təsdiq edə bilərik, yəni o yazımız ora düşəcək. Burada sonra baxaq, altdakı işarələrə fayl yükləyə bilərik, şəkil yükləyə bilərik, video açıb canlı görüş, görüntülü danışa bilərik. Və bayaqki dediyim bildiriş ki, onu açsaq, məsələn, mənim həmin sinifdə yazdığım son, belə ümumi səhifəyə yazdığım son xəbər idi ki, ora bildiriş kimi getmişdi ki, yəni burada nəsə bir son təcili xəbər var. İndi mən həmin sinifin öz fənnimə daxil olmuşam, fizika fənni və burada həmin şagird mənim dərsimə daxil olub, mənim yüklədiyim video dərslərimi orada izləyə bilər. Və digər tərəfdən orada mən əgər fayllar yükləmişəmsə fayllara, hansısa bir proqramlar və orada mənim yükləmələrimin sayı artdıqca o yazıların da sayı çoxalır. Yəni orada istədiyi, deyək ki, dərsi ardıcıllıqla izləyib, istədiyi fayllara baxıb, istədiyi materialları orada hansını bir-bir öyrənə bilər. İndi baxaq, burada fayllarda nələr var? Fayl düyməsi içərisində bütün bu yuxarıda yazılan yazılar hamısı bir-bir sınavdan çıxarsa, baxaq ki, nələr var onların içərisində. Məsələn, uşaq müxtəlif proqramlar yaradır, Word-də, Excel-də müxtəlif sənədlər yaradır. Həmin o fizika, belə deyək də, blokunda yerləşdirə bilər. Məsələn, tutalım, bəzi eləyək ki, ildırımla bağlı bir fikirlərini bildirmək istəyir. Yazıb orada Word sənədində yerləşdirə bilər. Sonra baxırıq orada at bravitdir. Yəni orada ola bilər ki, kompüterində nə vaxtsa yazır və yaxud əvvəlcədən yazır, axşamdan yazıb qoyur. Səhər sonra onu seçib oradan göndərə bilər. Müxtəlif dokumentlərin hamısını, yəni fizika fənninə aid müxtəlif dokumentlərin hamısını oradan axtarıb tapa bilər, müxtəlif əməliyyatlar edə bilər. Mənim dərslərimə baxdıqda, məsələn, hansısa dərsimə aid başa düşmədiyi yer varmı və yaxud nəsə sualı varsa dərsə aid, həmin mövzunu paylaşdığım, belə deyək də, linkin altında
cavab xanasını basıb orada öz yəni mənə cavab verə bilər də. Yəni orada belə deyək də mənə bir sual ünvanlaya bilər. Yəni həmin yazıya bir cavab olaraq sual ünvanlaya bilər. Mən də onu cavablaya bilərəm. Və burada biz digər fənlərin də, yəni digər 7-ci sinifin başqa bir müəllimin dərslərinə baxa bilərik. Yəni onun yüklədiyi tapşırıqları izləyə bilərik. Yəni bu əslində şagirdlər üçün çox böyük belə deyək imkanlardır ki, eyni mövzunu, eyni dərsi bir müəllimdən yox, bir neçə müəllimdən öyrənir. Yəni hər bir müəllimin özünün metodikası var, istifadə etdiyi üsullar var. Hər bir müəllim öz ayrı-ayrı müxtəlif şeylərdən istifadə edir və bir şagird eyni mövzuda 3 müəllimin dərsini izlədikdə artıq o bütünlüklə o mövzunu öyrənmiş, əhatəli şəkildə öyrənmiş olur.